Mən Ülvi Həsəndi və mən cəmata düşüncə öyrədirəm. Oturmuşam mən Kuban Varadero kurortunda, dənizin sahilində. Özüm üçün siqara çəkirəm, heç kimə demirəm, heç kimə eləşmirəm. Məsələn özüm üçün istirahat eləyirəm. Və hə bir də mənə mesaj gəlir. Buxurum görürəm ki, bu mesaj kimdən gəlir. Səndə məmənə mesaj yazan dostum Ülvi Həsənli idi. Fikirləşdim ki, Ülvi bir sual vermək istəyir, həyat məsləhəti almaq istəyir. Və yoxdur mənim seks oyuncaqları şirkətimə investisiya etmək istəyən bir investor kimi. Çünki özünüz bilirsiniz ki, indi elə bir şəraitdir. Bizim kəçirovkalar düşür aşağı. Biz biznesmenlər xüsusi strategiyalardan istifadə etməliyik. Amma təəssüf ki, Ülvi buna görə yazmamışdı. Ülvi Salıcı mənim o savad səviyyəsini sübut etmək istəyirdi. Və mən də fikirləşdim ki, gəlin biz bu gün sizinlə birlikdə Ülveni və onun böy olmayan beyinini daha yaxından tanıyaq. Artıq mən videolara çəkəndə açıq ytıxmıram, çünki bax belə şərhlər gəlir və necə deyirlər, tənqidi qəbul edib ondan özün üçün bir nəticə çıxarmaq lazımdır. Bu videonun baş qəhrəmanı Ülvi Həsənlidədir. Yəqin ki, onu çoxtan tanıyırsınız. Nə filmlərdən, standaplardan, seriallardan fərqi yoxdur, hər yerdə ə, gözümüzə girir. Qısaca bütün bu söhbət mənim videomdan sonra baş verib. Mən standap haqqında video çəkmişdim. Daha doğrusu, standap videosunu çəkməmişdən qabaq standapda iştirak edən bir adamdan çəkmişdim. Və yəqin ki, Ülvi Əsənli o video baxıb və orada özünü görüb ondan sonra da başlayıb mənə yazmağa. Biz həm işi aktyorları, bloqerləri, aparıcıları və bu sahədən olan insanları necə tanıyırıq? Yəni biz ekrana baxırıq, ekrandan tanıyırıq. Və bəzən bizə elə gəlir ki, o həmen o sahədə olan insanlar idealdır. Bu adam idealdır, bunun fikirləri, bunun elədikləri düzgündür. Amma başlayırsan o insanlar haqqında danışmağa, başlayırsan onları bir az sıxmağa, Həmin adamların içi çıxır üzə. Deməli həmin o videodan sonra hansını ki mən burada qeyd eləyəcəm, Gülvəhəsənli mənə yazdı. Ümumiyyətlə mənə videolardan sonra başlayırlar yazmağa. Nəm rejissor, prodüser və mən bir videoda demişəm, hətta kabel işçilər də mənə yazırlar ki, sən bizi pisləmisən, sən bizi təqdir eləməmisən. Və mən çalışıram belə hallarda onlara cavab verməyim. Çünki mən bilirəm ki, bizim danışmağımız heç bir nəticə verməyəcək. Ona görə də mən onlara cavab vermirəm. Amma mənə maraqlı gəldi Gülvəhəsənli məndən nə istəyir və mən mesajlara açdım və başladım onlarla yazışmağa. Və əlbəttə mənə yazır. Sən indi güyürsən öz aləmində gülməli nəsa eləmisən? Hə, mənə deyilirsən, ordasan və mən də bu insana salamlaşdım və çalışdım ona mədəni cavab verim. Salam, hə, öz aləmimdə çox şey etmişəm. Harada demişəm, göstər deyim, sən sən ya yox. E, niyə görə mən belə cavab verirəm? Çünki həmin o videoda e, mən bu adamın nə adını, nə də soyadını çəkmişəm və disclaimer-də yazdığım kimi bütün obrazlar sadəcə təsadüfdür. Ölvə Həsənli mənə davam elə yazmağa və yazır ki, "Orda deyilsən ki, yox deyəsən elə mən qındılğam axırında." Ha, hə, o videonu değilsən. Ola bilsin sənə çox oxşuyur qaqaş. Adın çəkilməyib ki, özvə niyə götürürsən? Yenə yəni, mən bu insana sübut eləmək istəyirəm ki, yəni sənin adın orada çəkilməyib. Sən orada özvü görümüsənsə, o artıq mənim problemim deyil. Ala dünən uşağısan, uşaqla danışmırsan, saçına parik qoyub mənim stand-up-ımı -mə danışırsan, orada deyirsən özvə niyə götürürsən? Allah səbirsəm məni. Və yenə mən bu insanı sübut eləmək istəyirəm ki, əgər o videoda özünü görürsə bu mənim problemim deyil. Və mən görürəm ki, bu adama heçcür çatmır və məcbur oluram bundan zarafatlaşmağa. Nə bilim, sənə oxşuyursa özvə götürürsənsə mənim problemim deyil. Parek deyil, sadəcə saçım orada çox idi. Sənə kommentlərdə söyüş söyənlərə də bax, belə bir-bir mesaj yazırsan. Alayla danışma, uşaq da ki, sənin yetişməyən düşüncəndir. Əgər bu adam öz çıxışlarından sonra ona yazılan şərhlərlə mənim dediyimi müqayisə eləsə, bəlkə də nəsə başa düşər. Amma bərdə məşə başa düşmür və yazmağa davam eləyir. Mən fikirləşirəm ki, adam spor edəndə və yaxud diskussiya aparanda bir az da olsa insan psixologiyasından başa çıxmalıdır. Çünki spor edən insan görəndə ki, haqlı olduğunu sübut edə bilmir, keçir pis söyüşlərə və bu zəyif insanın pozisiyasıdır. Bizim ölvü də belə insanlardan əlbəttə ki, geri qalmır və keçir birbaşa ana söyüşlərinə. Ümumiyyətlə bu ana söyüşü sürənlər Ə, ya bu sözün mənasını bilmirlər, ya da onlar üçün ana söyüşü bu həyatda su kimi bir şeydir. Xaricdə eşidəndə ki, bizdə tez-tez ana söyüşündən istifadə edirlər, ə, insanlar sadəcə mərtəl qalırlar. Bu necə ola bilər? Bu mümkün deyil. Bax, belə-belə suallar yaranır. Ə, eşidəndə ki, bizdə bu söyüş tez-tez istifadə olunur və mən də çalışıram izah edim ki, bu belə deyil. Amma ki mən əsubut etsəydə bax belə adamlar bizim cəmiyyətdə hələ də yaşayır, hətta səhnəyə də çıxır. Bizim yazışmamız davam eləyir və Ülvi mesajı ana söyüşü ilə başlayır. O sözüş yazanların da anasını, götü qaçaqanların da, artıq danışanların da nəslini sənin düşüncəvi mən cəmata düşüncə öyrədirəm. Yəni bunu yadda saxlayın, bu adam birbaşa deyir ki, bu insanlara düşüncə öyrədir. İndi siz təsəvvür edin də standapda çıxış eləyən Ülvi Həsənli cəmata düşüncə öyrədir. Nən <laughs> tolpasısan, <laughs> <laughs> eliyəndə götlü başlı bir şey elə deyim ki, normal tənqid eləyib Bir dəfə çıxıb səhnədə normal deyə yana bilərsən, heç olmasa. Buların əksəriyyəti, hansılar ki, mənə videolardan sonra yazırlar, birinci yazdıkları o olur ki, sən özün səhnəyə çıxmamısan. Əgər siz mənə həmişə belə yazırsınızsa, mən sizə bir sual vermək istəyirəm. Rejissor, aktyor, stand-upçı, nə bilim həmənə. Mən niyə görə səhnəyə çıxmalıyəm? Niyə görə axı mən səhnəyə çıxmalıyəm? Əgər mən yumorist deyilsə, mən əgər güldürə bilmirəmsə insanları, niyə görə mən səhnəyə çıxmalıyəm? biz çıxışlarımız üçün bütün günü əziyyət çəkirik. Durub sənin 10 nəfərlik kütlən üçün elədiklərini izləmirəm. Təsadüfən qabağıma çıxdı. Bularının ümumiyyətlə bir dənə populyar ifadəsi var. Mənim videolarıma baxandan sonra. Ə, təsadüfən qabağıma çıxdı. Ə, barmağım dəydi. Sən və bişi harda qalırsan? Ə, Bakıda yaşayırsan. O kommentdə zadda söyənlərin də nəslini söyürəm. Axırda deyirlər fanatınıq heç kimin götü çatmır üzbəyüz gəlməyə. Və artıq mən burada başa düşürəm ki, bu insan adekvat deyil və bunun yazdıklarında hər ikinci söz söyüşdür. Mən sənə yazılarımda heç bir söyüş istifadə etmədim. Amma düşüncən elə həqiqətən bura kimidir. Get başqa yerdə ki, məsələ, düşüncə öyrədirsən dey, sənə çalışaqlar mədəni başa salsınlar. Sənin diskussiya və spor aparmağın ana söyüşünə qədərdir. Sağlam düşünməyi öyrən, yoxsa ana söyüşü ilə çox qabağı getməyəcəksən. Fanatın düşməninin bilmirəm kimdir, özləri ilə həll edərsən. Amma mən sənin nə düşməninəm, nə də ki fanatın. Sadəcə məlum ki, sən həqiqətən tam yetişməmiş düşüncəli bir adamsan. Ən azı bu yazışmada bunu təsdiq etdin. On nəfərlik kütləm olsun, amma normal adamlar olsun. Amma özün bədirləsən ki, kütlə böyüyən şeydir, amma aql elə də yox. Əlbəttə ki, belə adamlarla mən yarışanda söyüşdən istifadə eləmirəm. Bəzi istisnalar olub, o da Kanan Əmməmdir. Çünki mən bilirəm ki, əgər mən söyüş istifadə eləsəm, səhr gün həmin o söyüş mənə qarşı istifadə oluna bilər. Ülveyi çürə söyüşlərdən əl çəkmək istəmir və mənə yazmağa davam eləyir. Mədəni danışmalı adamla, mədəni danışarlar. E, prideli keçən adamın anasını, hı, o anası hı, adamı da o şəraiti yaratmamalıdı. Ülvi söyüşlərdən başqa heçini bilmildiyə. İndi onu başa düşmək olar. Ona görə də o mənə söyüşlə yazmağa davam eləyir. Bunun yazıları mən yarısından demək olar ki, başa düşmürəm. Çünki, yəni burada Azərbaycan dilivari Azərbaycan sözləri var, amma nə yazır, yəni nə, nə demək istəyir, çoxsunu başa düşə bilmirəm. Burada düzəməli nöqtə qoya bilmir, yəni vergül də demək olar ki, yoxdur. Yəqin ki, bu adam Azərbaycan dilini uşaq vaxtından bilir və Azərbaycan dilini məndən yaxşı bilməlidir. Çünki mən Azərbaycan dilini 12 yaşımdan öyrənmişəm və bu günə kimi də öyrənirəm. Və ona bax, mərxmən çalışıram düzgün yazım və bu mesajlarda da səhvlər ola bilər. Mənim diskussiya apardığım adamlar sənin üçün çox böyükdür. 3 də nə kinoya baxıb özünüzü ağıllı aparmayın. Sən o zaləmində yetişmisən, amma xəbərin yoxdur ki, dibbəvə hələ çox su lazımdır. Heç cücərməmsən də. Sənin üçün yetişmək özünü söydür, söydür nə idisə, elə bil yetişdin. Sənlə danışıb vaxtıma aparmaq istəmirəm. Prosta bir az ağıllı ol, elyəndə bir normal bir şey elə. Azərbaycanlı klaviatura şeirlərinin düşüncəsini, hansı ki özləri heç nə eləyib amma eliyənlərdən ancaq öz aləmində səf tuturlar, onu video halına gətirmə, ə, biraz başını işlət, ə, nəsə elə. Yəni sənlə danışlasa adam deyil sənə, nəsə danışım sənlə. Qaldı ki belə yolla kütlə böyümür. Bu cılız kütlə üçün olan düşüncədir. Get oyna. Burda bir şey demək istəyirəm. Ümumiyyətlə mənim auditoriyamın böyük olub-olmaması məni heç də narahat etmir. Mənə 1000 nəfər baxsın, 2000 nəfər baxsın. Burda mənim üçün heç bir fərq yoxdur. O sizin o baxış saylarınız, abunələriniz onsuz da onların yarısından çoxusu süni şəkildə qaldırılıb. Buna görə də mənə auditoriyadan yazmaq Məncə düzgün deyil. Və onsuz da mən buradan heç bir pul qazanmıram. Yəni bu mənim gəlir mənbəyim deyil. Və ümumiyyətlə mən fikirdəyəm ki, təngiddən pul qazanmaq düzgün deyil. Elə bil ki, müharibəyə gedib daha sonra pul qazanırsan. Və mən heç vaxt imkan vermərəm ki, bax belə insanlar, mənim auditoriyam, mənə baxan insanlar nəsə pis bir şeydilsinlər. Çünki bu adam yazır ki, mənə baxan insanlar, bu cılız kütlə, yəni bu cılız kütlə üçün olan düşüncədir. Ən çox güldürən oldu ki, bu adamlar özləri də inanırlar ki, bunlar Azərbaycanda nəse edirlər. Və daha sonra mən Ülviyəyə başa salmaq istəyirəm ki, onun ıı, çəkildiyi filmlər, çıxış etdiyi stand-up, əgər nəsə eləməkdirsə, ondansa mən gedib başqa bir işlə məşğul olaram və ona izah etmək istəyirəm ki, onun ana söyüşü işlətməyi onun düşüncəsinin predyaludur. Necə ki o mənə predyal sözünü yazır. Demirsən mənə on nəfər baxır və salam. Nədən qorxursan ki? Sən get o şəhərlərdə sənə lap pis söyüşlərə yazanları tap. Şəhərlərini sil, nə bilin bir şey elə, nə bilin hərəkət elə. Vaxtın gedir, yazma. Bu mesajdan sonra sonsuz sənə cavab verməyəcəm, çünki mənim vaxtım sənin vaxtından mənə daha qiymətlidir. Sağ ol, uğurlar. Daha sonra Ülvi Həsənli əsəbləşir və mənə yazır ki, "Ala, get. Mədəniyyətsiz oğraş." "Sənin xoşun gəlir" deyəsən söyləməkdən, o strax oturub göt-göt kiməsə fikir bildirincə özünüz bir özünüz bir iş görün. Siz göt-göt kiməsə fikri yazanda biz bunun universitetini oxumuşuq, teatrında, kinosunda praktika keçmişik. Sizin kimi işvərən e, kimlər insə psixomet yazma yazmaq üçün şərait yaradır. Hərdən YouTube-un olması sizin kimi göt-göt adamların orada olduğu üçün heyifsənirəm. Nə danışılasız, nə dövləsi, nə söyləsi və burada ülvü bizim üçün bir sir açır. Diqqətlə qulaq asın. Hər halda sənin ölkənd stand-up-ı mənim çıxışlarımdan sonra tanıyıb sevdi. Sizin kimi öz aləmində ağılları yandırmaq lazım deyə, sən rejissura nə bilirsən nədir? Sən kino tənqid sənəti nə bilirsən nədir? Tənqid ayrıca bir elmdir, təkkir isə heç bir şey deyil. Təhqir edib üzbəyüz gələ biləcəksənsə, həyələ yoxsa peysərə atıb qalacaqsansə bu poxu yemə. Nəysə, keç. Əla çıxır ki, bu adam universitet bitirib, bilir rejissura nədir, kino tənqid nədir. Amma Nəcə bax, sonra belə xiyar olurlar, mənim başım çıxmır. Sonra isə Ülvi Həsənli official məni atır, ignora. Amma elə bil 2 dəqiqə bundan qabaq azqala kişidən danışacaqdı. Bu axlarda mən bir məqalə oxuyurdum, orada karma haqqında yazılmışdı. Və orada qeyd olunmuşdu ki, geri zəkalı insanların xətrinə dəymək olmaz. Ümumiyyətlə geri zəkalı, ağlısız, əqli zəif olan insanları təhqir etmək olmaz, tənqid etmək olmaz. Amma mən videonu çəkməmişdən qabaq heç bilmirdim axı Ülvi Həsənli geri zəkalı insandır və onun problemləri var. Heç bir halda geri zəkalı, ağlсыз insanların xətrinə dəyməyin. Ax onların beyni hələ təzə yetişir. Onlar bu dünyaya təzə göz açıblar. Baxmayaraq ki, necə çaraşları var və biz onların xətrinə dəyməməliyik. Və mən də bir səhv buraxdım və Ülvinin böyük beyni olmasa da, ə, biraz da olsa ə, balaca bir nəsə var axı orada hər halda ə, və bunu nəzərə almadım və onun xətrinə dəydim. Ona görə də bağışla məni Ülvi. Deməli dostlarımız Miroxkin Netflix müsabiqəsi hələ də aktualdır. Bax siz də bu videonun altında öz şərhinizi yaza bilərsiniz və ən çox bəyənilən və ən kreativ şərh müsabiqənin qalibi olacaq. İndi isə hər kəsə uğurlar diləyirəm. Nə görüm? Mən Ülvi Həsənli və mən cəmaata düşüncə öyrədirəm. Davay, çən sağa. İndi təkrarla. Mən Ülvi Həsənli və mən cəmaata düşüncə öyrədirəm. Çən bu yana. Otur dedim gəl. Oturo otura, otura dey. Mən Ülvi Həsənli və mən tamaşa düşüncə öyrəgən